Hər vaxtınız xeyir. Bu videoda şəxsi ilimizin hesablanmasını öyrənəcəyik. Şəxsi ilin hesablanması numerologiyada təqvim ili ilə deyil, insanın doğum günündən növbəti doğum gününə qədər götürülür. Yəni şəxsi il heç vaxt 1 yanvardan başlamır. Məsələn, doğum tarixi 17.07.1983-cü il olan bir insan üçün şəxsi 2026 ili onun doğum tarixinin 2026-cı ilindən başlayır və 17.07.2027-ci il tarixə qədər davam edir. Bu səbəbdən 1 yanvar şəxsi il hesablamasında əsas götürülmür. Şəxsi ili hesablamaq üçün doğum gününün rəqəmləri, doğum ayı və cari ilin rəqəmləri toplanır. Alınan nəticə şəxsi ilin enerjisini göstərir. Burada çox vacib bir qayda var. Əgər hesablamanın nəticəsi 22 daxil olmaqla 2 rəqəmli alınırsa, bu rəqəmlər bir rəqəmliyə endirilmir. Amma 22-dən sonra alınan bütün rəqəmlər bir rəqəmliyə endirilir. Bu hesablamanı təkcə cari il üçün yox, istənilən il üçün edə bilərsiniz. Hər bir ili ayrıca hesablayaraq, həmin ilin həyatınızda necə keçdiyini analiz edə, hansı mövzuların ön plana çıxdığını daha aydın görə bilərsiniz. Hətta keçmiş illəri də hesablayaraq, o dövrlərdə yaşadığınız hadisələri, dərsləri və təcrübələri şəxsi ilin enerjisi ilə müqayisə edib, daha dərin anlayış əldə etmək mümkündür. Əgər hesablamadan sonra 13 aldınızsa, bu il sizin üçün həyatınızda önəmli bir mərhələ vəd edir. Bu il nələrsə bitəcək, nələrsə əvvəlki mənasını və formasını itirəcək və siz onlardan ayrılmaq məcburiyyətində qalacaqsınız. Yerinə yeni şeylər gələ bilər. Bu səbəbdən artıq sizə qulluq etməyə hər şeyi buraxmaq lazım gələcək. Eyni zamanda pis və zərərli vərdişlərdən xilas olmaq, fayda verməyən şeyləri həyatınızdan çıxarmaq üçün əlverişli zamandır. Əvvəlki ildə nə qədər şüurlu və asan şəkildə vidalaşsanız, həyatınıza yeniliklərin gəlişi bir o qədər sürətli olacaq. Əgər keçmişdən ayrılmaq çətindirsə və ya gələcək sizə qeyri-müəyyən görünürsə, sadəcə bir qədər səbirli olmaq faydalıdır. Bu normal insan duyğularıdır və onları zorla bastırmaq və ya gizlətmək lazım deyil. Bu il taleyinizdə kəskin dəyişikliklər, dönmə nöqtələr gətirəcək. Qarşılaşacağınız hadisələr həyatınızı kökündən dəyişə bilər. Onlar həm müsbət, həm də mənfi ola bilər. Bəzən bu, yaxın çevrənizdə kiminləsə vidalaşmaq qədər dramatik də ola bilər. Əsas məsələ bu hadisələri olduğu kimi qəbul etməkdir. Sizdən gözlənilən dəyişikliklərə hazır olmaq, müqavimət göstərməmək və müdrikliklə hərəkət etməkdir. İşdən, münasibətlərdən və artıq fayda verməyən əşyalarınızdan, məsələn, artıq istifadə etmədiyiniz əşyaların təmizlənməsi kimi asılı olmayaraq, bütün köhnə və lazımsızları buraxmaq lazımdır. Bu dövr sürətlə dəyişən vəziyyətə uyğunlaşmaq və hadisələri dərindən analiz etmədən, lakin strateji olaraq düzgün qərarlar verərək qəbul etməyi öyrədir. Dəyişikliklər həyatınızın müxtəlif sahələrində eyni anda baş verə bilər. İşdə böhranlı vəziyyətlər, münasibətlərlə problemlər, sağlamlıqla bağlı çətinliklər. Buna görə də riskli addımlardan, enerjinizi və vaxtınızı dağıdan macəralardan çəkinmək faydalıdır. Sağlam həyat tərzi, pis vərdişlərdən imtina, düzgün qidalanma bu dövr üçün vacibdir. Artıq lazım olmayan şeyləri saxlamağa çalışmaq enerjinin təzə dövranına maneə törədəcək və gələcək uğur üçün əsas qoymaya bilər. Bu il dəyişikliklərin, kəskin transformasiyaların və aktiv hərəkətlərin ilidir. Köçlər, məktəb və ya ixtisas dəyişiklikləri, ekstremal idman və səyahətlər mümkündür. Həyat qəfil dəyişə bilər və bu dövr sizin üçün əvvəl və sonra dövrlərinə bölünə bilər. Yeni dövrlər açılacaq, sanki yenidən doğulacaqsınız. Həyat tərziniz, geyim və davranış tərziniz, düşüncələriniz, işləriniz, tonlarınız, yeni bilikləriniz, səyahətləriniz, riskləriniz və hissləriniz dəyişə bilər. Lakin bunlar müsbət istiqamətdə olacaq. Əgər hər şey harmonik və asan baş verərsə, həyatınız yenilənəcək, asanlıqla dəyişəcək. Əks halda
xaos, mübahisələr, gərginlik ola bilər. Ona görə də dəyişiklikləri sakit və yumşaq qəbul etməyə çalışın. Hər hansı bir qərarsızlıq, məsuliyyətsizlik və başqalarına qarşı sərtlikdən çəkinmək vacibdir. Əgər bu dövrün sınaqlarını layiqincə keçsəniz, həyatınız daha yaxşı və yeni bir istiqamət alacaq. Köhnəyə yapışsanız, təbii ki, yaxşı olan gəlməyəcək. İş və maliyyə sahəsində isə indiki fəaliyyətiniz başa çatacaq. Artıq vəzifə və ya içdən əl çəkmək, yeni, gələcək imkanlara hazırlıq baxımından vacibdir. Sakit şəkildə vəziyyəti yekunlaşdırmaq və özünüzə sual vermək lazımdır. Bütün etməli olduğum işləri tamamladımmı? Şəxsi münasibətlərdə isə bu il münasibətlərin bir mərhələsinin sonunu gətirə bilər və bəzən əvvəlki partnyorla ayrılıq da baş verə bilər. Hətta bu çox ağrılı olsa da, həyatınızda yeni başlanğıclar üçün yer açacaq. Əgər hesablamadan sonra 14 aldınızsa, bu il sizin üçün sakitlik, daxili harmoniyaya fokuslanma və özünü kəşf etmə ili olacaq. Əgər şübhələr və daxili ziddiyyətlər sizi əzirsə, qorxmayın və özünüzü sakitləşdirin. Bu il əsas məqsədiniz dinc qalmaqdır. Çünki həyat sizə çıxılmaz görünən vəziyyətdən çıxış yolunu göstərəcək. Həll olunmaz görünən problemləri aşılacaq və müqavimət tükənəcək. Bu dövr özünüzü, daxili mənnizi araşdırmaq üçün ideal zamandır. Təbii istedadlara, incəsənətə, gözəlliyə və incə duyğulara maraq arta bilər. Siz xarakterinizdə əvvəllər görünməmiş xüsusiyyətlərin ortaya çıxmasına şərait yaradacaq vəziyyətlərlə qarşılaşa bilərsiniz. Xüsusilə təmkin, səbir və hadisələri olduğu kimi qəbul etmək bacarığı ön plana çıxacaq. Bəzi şeyləri dəyişdirmək və ya dayandırmaq mümkün olmaya bilər. Buna görə də siz həyatın axışına uyğunlaşan müdrik və təmkinli müşahidəçi rolunu öz üzərinizə götürməlisiniz. İmtina etməyin, hər şeyin öz zamanında baş verdiyini anlayın. Şikayət etmək, qərəzli olmaq və ya taleyə üsyan etmək fayda verməyəcək. Sizə hər şey müəyyən vaxtda veriləcək. Həyatın axışına etibar edin və kiçik şeylər üçün belə minnətdar olun. Bu dövr daxili harmoniyaya çatmaq üçün əla zamandır. Sevdiyiniz işlərlə məşğul olun. Uzun müddətdir istədiyiniz fəaliyyətlərə başlayın. Həyat sizə ehtiyacınız qədər vaxt və imkan verəcək. Rahat həyat, hobbi, yaradıcılıq və özünü inkişaf üçün kifayət qədər resursunuz olacaq. Daxili rahatlıqla yanaşı, bədəninizə də diqqət yetirin. Qidalanmaya, təmizlənməyə diqqət edin. Təbii vasitələrə, otlar, yağlar, minerallar marağınız arta bilər. Bu imkanlardan maksimum faydalanın, amma həddindən artıq da dibə enməyin. Bu dövrdə hər şeydə ölçülülük vacibdir. Bədəninizin siqnallarına qulaq asın. Başladığınız işi sona qədər aparın. Keyfiyyətə önəm verin. Emosiyalarınızda idarə edin. Gərginliyi yumşaldın və negativin yığılmasına imkan verməyin. Yaradıcı fəaliyyətlə məşğul olmaq, daxili sülh və özünü sevmək, daxili mələyinizlə əlaqə qurmaq, yaxınlarla səmimi söhbətlər, daxili balans, yüksək enerji axını, psixoloji praktikalarla daxili əngəlləri aradan qaldırmaq, sağlam həyat tərzi və öz istəklərinə qulaq asmaq bu dövrün müsbət tərəfləri olacaq. Mənfi tərəflərdə isə həddindən artıq uclara getmək, qidalanma, emosiyalar, davranış, prosesləri uzatmaq, enerjini və vaxtı boş yerə sərf etmək, özünə inanmaqda çətinlik, daxili mələyinizin mesajlarını eşitməmək kimi hallar yaşana bilər. Sağlamlıq baxımından isə vəziyyətiniz yaxşıdır. Amma böyrəklərinizə diqqət edin. Bitki müalicəsi, homeopatiya və masaj faydalı ola bilər. İşlərinizə sakit və planlı yanaşmaq lazımdır. Bu yanaşma ilə əvvəllər tələsik və stres altında həll olunan məsələlər indi asanlıqla və sakit şəkildə həll oluna bilər. Büdcəni balanslı idarə etmək, boş yerə pul xərcləməmək, lakin dəhşətli dərəcədə qənaət etmək düzgün deyil. Şəxsi münasibətlərinizdə ruhların birliyi, dostluq, etibar və qarşılıqlı əlaqə dövrüdür. Bunun üçün önəmli olan xarici uğur deyil,
Tərəfdaşla səmimiyyət və incəlikdir. Sadəlik və təvazökarlıq da önəmli olacaq. Əgər hazırda təksinizsə, bu dövr dostluqdan başlayıb sevgiyə çevrilə biləcək bir tanışlıq üçün şans ola bilər. Əgər hesablamadan sonra 15 aldınızsa, bu dövr sizin üçün daxili özünü kəşf və dönüşüm ili olacaq. Bu il siz özünüzün gözlənilməz tərəfləri ilə qarşılaşa bilərsiniz. Bəzən isə düşündüyünüz şeylər tamamilə fərqli çıxa bilər. Bu, şəxsi qaranlıq, kölgəli tərəflərinizin ortaya çıxması ilə bağlıdır ki, bəzən bu tərəflər sizi sonradan peşmanlıq doğuran hərəkətlərə sövq edə bilər. Əsas tələb isə günahkar axtarmaq deyil, baş verən vəziyyətləri dərk etməkdir. Qarşılaşdığınız çətinliklərdə özünüzə sual verin. Bu necə baş verdi? Öz nəzarətsiz tərəflərinizi və qaranlıq keyfiyyətlərinizi tanıyın. Onlara uyğun yer ayırın və onlarla düzgün reaksiya verməyi öyrənin. Bu davranışlar qəbul edilə bilən çərçivəni aşmasın. Bu dövr həm də böyük dəyişikliklər, taleyin sürpriz hədiyyələri ilə doludur. Hər hədiyyənin öz alt mənası olacaq. Hər biri həm mükafat, həm də sınaqdır. Dürüstlük, səmimiyyət və istəklərin həqiqiliyini sınayacaq. Məsələn, gözlənilməz yüksək vəzifə və ya maliyyə qazancları əldə edə bilərsiniz. Burada əsas məsələ bu imkanları düzgün istifadə etməkdir. Əgər ağılla istifadə etsəniz, daha çox qazanc əldə edə biləcəksiniz. Əks halda, həyatın hədiyyəsi sizin üçün cəza ola bilər. Böyük dəyişikliklər yalnız bir sahədə deyil, həyatın bir çox istiqamətində baş verə bilər. Münasibətlərdə sizi provokasiya edən vəziyyətlər neqativ reaksiyalar yarada bilər. Bu zaman özünüzlə dürüst olun, hisslərinizi və emosiyalarınızı ifadə edin. Lakin üzərinizdə işləyin. Pis xarakter xüsusiyyətlərini gizlətmək və ya sadəcə davranış göstərmək münasibətlərin dağılmasına səbəb olacaq. Bu dövrdə güclü sevgi mümkündür. Həyatda ən vacib insanla qarşılaşmaq şansınız çox yüksəkdir. Önəmli olan keçmişdəki psixoloji problemləri həll etmək və onları yeni münasibətlərə daşımamaqdır. Müsbət tərəflərdə yaradıcılıqdan gələn layiqli gəlir, görünüşünü dəyişdirmək arzusu, emosiyaları idarə etmək və fikir bildirmək bacarığı, maliyyə artırma, səxavət və əli açıqlıq, mənəvi təmizlənmə, bağışlama, qəbul etmə enerjisi, egoizmi və neqativ enerjini azaltmaq, ruhani inkişaf kimi tərəflər ola bilər. Mənfi tərəfdə tamahkarlıq, paxıllıq, qısqanclıq, egoizm, qaranlıq tərəflərin üzə çıxması, nəzarətsiz vəziyyətlərə düşmək, obsessiv ideyalar və qorxuların təsiri, günahların və aldanmaların təsiri altında həyatın pozulması, asılılıqlara və təxribatlara düşmək kimi hallar yaşaya bilərsiniz. Sağlamlıq baxımından asılılıqlar, pis vərdişlər və qeyri-sağlam həyat tərzi səbəbilə zəifləmə və özünü aşağılama kimi hallar yaşaya bilərsiniz. İş və maliyyə baxımından əxlaqi prinsiplər və niyyətlər ciddi sınaqdan keçiriləcək. Maddi rifah əldə etmək imkanı yaranacaq, lakin düzgün olmayan yollarla bu əldə edilməyə çalışarsa, çox böyük riskdir. Şəxsi münasibətlərinizdə cazibədar flört, çoxmənalı sözlər, ehtiraslı münasibətlər mümkündür. Bu önəmli xəbərdarlıqdır. Odla oynamaq kimi bir dövrdür və yanmamaq çox çətin olacaq. Həyat alma-vermə balansı üzərində qurulub. Balansı qorusan, yeni karma yaratmazsan və yolun daha aydın olar. Əgər bu mövzu sənə dəyər qatdısa, kanala abunə ol, videonu bəyən və dostlarınla paylaş. Sənin dəstəyin bizim işığı daha çox insana çatdırır.